Ümumdünya humanitar yardım gününün təsis edilməsi 2003-cü il avqustunun 9-unda BMT-nin İraqın paytaxtı Bağdaddakı qərargah mənzilində törədilmiş partlayış nəticəsində yardım işçilərinin həlak olması ilə bağlıdır. 11 dekabr 2008-ci ildə BMT-nin Baş Assambleyasının qətnaməsi ilə elan edilmiş Ümumdünya humanitar yardım gününün məqsədi insanların həyatını xilas etmək üçün çalışan və bu nəcib məqsəd uğrunda həyatını itirən humanitar yardım işçilərinin xatirəsini yad etməkdir. 2012-ci ildə bu günün mövzusu mən burada oldumdur. Ümumdünya humanitar yardım günündə keçirilən tədbirlər humanitar yardım işçilərini dünyanın arasında yaşamasına və kimliyindən asılı olmayaraq təhlükə altında olan insanlara kömək əlini uzatmağa çağırır. Təbii fəlakətlər, münaqişələr və digər fövqəladə hadisələr hər il insanların həyat və sağlamlıqlarını təhlükə altına salır. Belə böhranlar zamanı humanitar yardım işçiləri təhlükədən əziyyət çəkən insanlara kömək göstərmək üçün bütün qüvvələrini səfərbər edir. Fövqəladə hallarda Ümumdünya Səhiyyə Təşkilatına əsas fəaliyyətinə insanların həyatını xilas etmək, fövqəladə halların idarə olunması üçün effektiv əməkdaşlıq yaratmaq və onlar arasında müvafiq koordinasiyanı qurmaq daxildir. Təşkilat eyni zamanda fəlakətlərə hazırlığı təmin etmək məqsədi ilə müvafiq tədbirlərin görülməsini və bərpa işlərinin aparılmasını faktiki məlumatlar əsasında fəaliyyətin idarə olunması üçün səhiyyə sisteminin potensial və davamlılığının artırılması, təhlükə altında olan ölkələrə dəstək göstərmək məqsədi ilə beynəlxalq əməkdaşlığın gücləndirilməsinə həyata keçirilir. Ümumdünya Humanitar Yardım Günü ilə əlaqədar BMT-nin baş katibi Pan Ki-moon dünya dövlətlərinə müraciət qəbul edərək ehtiyac hissində olan insanlara kömək edərkən həyatlarını itirənləri və üzləşdikləri təhlükələrdən çəkinməyərək daha təhlükəsiz və daha yaxşı dünyanın qurulması naminə yardım göstərməyə davam edənləri xatırlamağa çağırıb. Bu gündə Ümumdünya Səhiyyə Təşkilatı və digər beynəlxalq təşkilatlar diqqəti həyati və acib vəzifələrin öhdəsindən gələrkən həlak olmuş yaxud zədə almış humanitar yardım işçilərinin rolunu yönəltmək məqsədi ilə 1 milyard insanı bir araya gətirməyə çalışır. Bu gündə nümayiş edilən əvvəli Ümumdünya Humanitar Yardım Gününün qeyd olunması daha da canlandırır.